Yeniden Möhteşem Piyano Hall'da 31 dekabr eğlenceli yeni il şovu. Möhteşem yeni il gecesinin popüler ulduzları Roza Zərgərli, Vasif Məhərrəmli, Xatun, İzzət Bağırov, Ali Parmehir, Rəqqasə Zara, gecəmizin aparıcı müğənnisi Ranar Rəsulzadənin təqdimatında möhtəşəm şov, Mary Band Qrupu, DJ Gold'un təqdimatında Diskoteka, Şaxta Baba və Qarqız. Həmçinin canlı musiqilər, konkurslarda isə müxtəlif hədiyələr təqdim olunacaq.